Birinci Qarabağ müharibəsində vuruşan Ağdam batalyonunun döyüşçüləri Gəncədə olublar. Keçmiş döyüşçülər Gəncədən onlarla birgə torpaqlarımızın erməni qəsbkarlarından müdafiə olunmasında iştirak edən şəhid Nadir Hüseynovun qəbrini ziyarət ediblər. Qəbri önünə əkil qoyub gül dəstələri düzüblər. Şəhid Nadir Hüseynovun keçdiyi şərəfli döyüş yoluna nəzər salınıb. Ötən əsrin 90-cı illərin əvvəlində ermənilərin torpaqlarımızı işğal etdiyi bir vaxtda Nadir Hüseynov könüllü olaraq müharibəyə yollanıb. Ağdam batalyonunda xidmət edən Nadir Hüseynov qızğın gedən döyüşlərdə qəhrəmanlıqlar göstərib. Torpaqlarımızın müdafiəsində vuruşaraq düşmənə sarsıdıcı zərbələr endirib. Məhz onun qəhrəmanlığı sayəsində bir çox ərazilərimiz ermənilərdən geri qaytarılıb. Nadir Hüseynov qızğın gedən döyüşlərin birində qəhrəmancasına şəhid olub. Bugün Nadir Hüseynov kimi qorxmaz igid oğullarımız uğrunda döyüşdüyü Qarabağımız azaddır. Bütün bunlar isə qəhrəman xalqımız və güclü ordumuzun qətiyyətli iradəsi sayəsində həyata keçib. Birinci Qarabağ müharibəsi iştirakçıları Gəncənin şəhidlər xiyabanında uyuyan digər şəhidlərin də qəbirlərini ziyarət ediblər, ruhlarını hörmətlə anıblar. Bugün bura yığışmanızın səbəbi atamın döyüşçü yoldaşları sağ olsun gəldilər, yad elədilər, tez-tez zəng eləyirlər, maraqlanırlar. Allah razı olsun onlardan. Şükür. Azad oldu Qarabağımız. Şəhidlərimizin qanı yerdə qalmadı. 3 ildir neçə uzaq rayonun biri Balakənd orada keçmişik, Şirvanda keçmişik, Ağdamda. Bir gün də Gəncəni seçdik ki, çünki Gəncə şəxsən mənim çox istədiyim şəhərdir. Bizim tarixi paytaxtımız, tarixi şəhərimizdir. Cavad xan kimi bir sərkərdənin torpağıdır. Nadiri yad eləyək ki, onun valideynlərdə bir az təskinlikdə var.